mı sen yaxşı baxır, yoxsa? Yaxşı baxır. Soyuqdur sənə? Gödəkçən yoxdur? Yoxdur. Mama sənə nə pişirir, nə verir? Tezdən yerəndə makaron pişirir, pul yoxdur, atanmışam. Atan yanda qalmaq istəyirsən, yoxsa ananı? Mama. Mamanın yanda. Bəs babanın yanına gedmək istəyirsən? Azad babanı istəyirsən? Yox. Niyə? Nə uğraş. Azad baba səni döyür? Hə. Necə döyür mən bala? Telnə. Nə ilə? Telnə. Telnə səni döyüb. Nəyə görə döyüb? Mən nəşə götürmüşdüm ona görə. Evdə nəyəsə əl vuranda döyürdü səni. Baba sənə şirniyyat, yemək alırdı. Hə. Məktəbdə uşaqlar atalarının yanına gedəndə sən darıxırsan ata üçün? Sən istəmirsən atan? Sənin atan mamanı döyüb sənin yanında? Hə. Azad baba mamanı döyüb? Bacım mənim ayağıma dəydi. Bacın sənin ayağına dəydi? Hə. Mama gəldi mənə açıqlanmağa, ancaq baba gəldi mama vurdu. Nənə səni döyüb, Təranə nənə? Yox. Amma Azad baba döyüb. Azad baba sizi maşınla gəzməyə aparırdı. Parka aparıb gəzdirirdi, gəzdirirdi. Sən nənəni istəyirsən? Nə? Azad babanı istəyirsən? Yox. Yox? Yox. Niyə? Mamanı. Mamanı istəyirsən ancaq. Mama səni döyür? Yox. Baba ilə qalmaq istəyirsən, yoxsa mama ilə? Mama ilə, baba ilə. Mama sənə işdən gələndə döyür, yoxsa sənə yemək verir? Yemək verir. Yemək verir. Nə verir mama sənə yeməyə? Kartop. Sən baba üçün darıxırsan? Hə. Ata üçün də darıxırsan? Hə. Hamısından çox kim istəyirsən? Mamanı. Famil. Famil. Sən niyə gülürsən? Mən bilirsiniz niyə güldüm bu kasıb düşüncəli adamlara. Allah'ım dostum. Çok garibesin. Garibiyim, bəli. Garibə anlar yaşanır da adamlar. Kasıb düşünceli adam ne demeydi? Kasıb düşünceli adam o demek ki, uşağı öz, yani uşağı imkan vermek lazımdır, uşaq sosial büyüsün. Aha. Uşağı təzik. Amin, onu o hədde çatdıran sən olmuşsun. Mandrajda, uşağı psixoloji təzik travmalarda yaşatmak lazımdır. Çünkü bugünkü gün psixoloji təzikdə yaşayan uşaq, bizim kətdə gedib çoxlar. Kətdə gedib. Bəlkə indi gedir hal-hazırda. Yox, vermirəm. İkinci sinifdə oxumalıdır. Bəli, bəli, vermirəm. Yaxşı, sosiallaşmağa niyə imkan vermişsiniz? Atasan, hələ sən ayrılmamısan. Telefonu sönüb, yalandan güə deyir ki, valla nə deyim, yalandan deyir ki, qız bunun telefonu atıb. Anası da deyir ki, məktəbə yazdırmışdı, sonra atası gəldi, çıxartdı məktəbə. El olmadı. Məktəbə yazdırdıq, anası qayıtdı mənə deyir ki, Famil, sən də işləyəsən, mən də işləyəcəm. Uşağı burada saxlaya bilməyəcək, baxa bilməyəcək. Biz də işləyək özümüzə bir günahlayaq. Uşağı da para qoyaq, babası baxsın. Həm də mən o qədər onu öyrədə biləcək biliyim yoxdur. O adam kitab oxuyamır. Mən də dedim, hə, laf yaxşı. Başa düşdüm. Babası demişkən, bir dəqiqə ver Azad kişiyə. Azad kişiyə. Gördünüz nəvələriniz nə dedi? Bəli, gördüm. Biz demirik heç nə. Sadəcə sizi bir aqsaqqalsınız. Yəni, o uşaq deyir ki, yəni, anamı da, məni də, babam tellə dedi, yəni, məftillə döyür. Nə deyərdiniz bu haqda? Əvvəla, mən onun nə anasını döyməmişəm, nə özün. Uşaqdır, o fakt görür ki, o örgədilib, bu göz qabağındadır. İnşallah, bir iş qutarandan sonra onu məhkəməyə verəcəm, onu yox, onları, onun valideynlər də məşərləyir. Aha. Onları verəcəm məhkəmə, onun da qanından aparacağım həkmə, analiz götürəcəm. Çünki 1918-ci ildə ölənlərin sümgindən analiz götürüb tapırlarsa, bəli, deməli 2-3 ildə də tapacaqlar. Təbii. O, mənim üçün problemdir, mən o eləyəcəm. Nə tapacaqlar sizcə? Deyir, mənim döküb. Hə. Yağın ki, bu döyləndə nəsə bir bədəndə, haradasa bir qardaş iz qalacaq, şirkət var. Yağın ki, var da bir şey. Bir də ki, İlham müəllim. Xahiş eləyirəm,
o uşağın da psixologiyası yoxlanılsın. Gəlinimin də psixologiyası yoxlanılsın. Plus da məktəbdən vermişəm oğluma. Mənə ərzə gəlib uşağın məktəbə getməməyə haqqıdır. Yəni Azad bəy, siz iddia edirsiniz ki, bəli, gəlininizin bəli, və nəvələrinizin danışdığı hamısı yalandır. Bəli, yalan. Nəinki gəlinimin, valideynlərinin də. Yaxşı. Onda açıq etiraf elə. Bəli. Sən də, siz də. Bəli. Siz mənə deyə görüm, sizin gəlinizi ailəni dağıtmağa məcbur eləyən kimdir? Əsas bacısı. Kimdir? Kim? Dəqiq, bacısı. Bacısı? Bəli, bacısı mənim evimə gəlməyənə qədər təhminən bir də bacısının adı. Təhminə. Hə, təhminə. Bəli. Bacısı yəni, gəldi mənim evimə. Yəni təhminəni günahlandırırsınız ailənin dağılmağında. Bəli, mənim evimə gəlməyəncə biz mehriban idik. Aha. Biz mehriban idik. Mənim evimə axşam gəldi qardaş. Təhminənin özü ailəlidirmi? Ailəsinin yanından qaçıb. O da qaçıb? Bəli. Yoldaşından ayrılıb. Bəli. Övladları var. Bir dəqiqə bağış, iki aha, övladı var. Mən isim vurğuladım. Dedim mən pisəm. Azad bəy, üzr istəyirəm. Bircə dəqiqəli reklamlara ayrılaq. Reklamlardan sonra fikri sizlə başlayacağım. Narahat olmayın. Əzizlərim, kanalı çevirməyin. Burada qalın. Bir dəqiqədən sonra sizə gözəl açıqlamalar olacaq. Buyurun.